Bugün 22 Avqust 2023-cü il biz qeyri hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin dəstəyi ilə Arabaçı Əlillər Şəbəkəsi İctimai Birliyi olaraq fiziki məhdudiyyətli şəxslər narkomaniyaya qarşı adlı layihənin tədbirini həyata keçiririk. Bu tədbir Mərdəkan Rehabilitasiya Mərkəzində həyata keçirilir və tədbirdə iştirakçıların əksəriyyəti əlilliyi olan şəxslərdir. Tədbirin əsas məqsədi əlilliyi olan şəxslərin narkotik vasitələrdən uzaq durması və daima özlərinin də bu üzrə təbliğatlar aparmasıdır. Tədbirin nəticələri arasında Tədbirin nəticələri əslində nəticələr barəsində biz sonradan daha dəqiq fikirlər söyləyə bilərik. Necə ki, bundan öncəki tədbirimiz fiziki məhdudiyyətli şəxslərin idmanla cəmiyyəti inteqrasiyası idi və onun nəticəsi olaraq nə qədər əlilliyi olan şəxslər bizlərə müraciət elədilər və Paralimpiya idman növlərinə müraciət elədilər və hal-hazırda onlar Azərbaycanı beynəlxalq arenalarda təmsil edən idmançılardır. Ümidvarıq ki, eyni nəticəni də həmin bu layihənin sonunda görəcəyik.